Hər il olduğu kimi bu il də Respublikada son zəngdir. Bu il Azərbaycanda 157.802 nəfər şagird ümumi orta təhsil bazasının məzunu olur. 116.222 nəfər tam orta təhsil bazasından şagird məzun olur. Biz bu il məzun olan şagirdlərimizə təhsillərində uğurlar və hər birinə tələbə olmaq arzusu ilə yanaşırıq və eyni zamanda Xızılşəhər Tam Orta Təhsil Məktəbində də bu il 11-ci sinifə 25 nəfər şagird məzun olur və onların içərisindən buraxılış imtahanlarından və blok imtahanlarından yüksək bal yığan şagirdlərimiz var. Biz onlara gələcək təhsillərində uğurlar və müvəffəqiyyətlər arzulayırıq. Bildiğimiz gibi her yıl iyunun 14'ünde ülkemizde son zəng günü qeyd edilir. Bu əziz gün üçün 11-cilər xüsusilə hazırlaşırlar. Mən bu əziz gün münasibətilə bütün məzunları təbrik edir. Arzu edirəm ki, tələbə adına layiq görülüb, öz əməlləri ilə vətənimizin və məktəbimizin adını həmişə zirvələr ucaldırsın. Doğma məktəb, sənin qoynunda keçirdiyimiz bu 11 il bəlkə də bu yeganə gündür ki, biz onu həm sevinclə, həm də kədərlə qarşılayırıq. Sevinirik çünki bugün uşaqlığımızdan bir-birimizdən müstəqil olacağımız günü gözləyirdik. Kədərlənirik çünki 11 il bir yerdə sevincimizi paylaşıb kədərimizi bölüşdüyümüz mehriban sinif yoldaşlarımızdan, anamız qədər doğma olan sevimli müəllimlərimizdən ayrılacağıq.
Bugün Respublikanın hər yerində olduğu kimi bizim məktəbdə də son sənki tədbiri çox gözəl qeyd olundu. Biz 11-lərimizə, buraxılış sinifimizə uğurlar arzulayırıq. Gələcəkləri işıqlı olsun, səsləri ali məktəblərdən gəlsin. Məktəbimizin direktoru Zahir müəllimə də tədbirin təşkilatçılığı üçün təşəkkürümüzü bildiririk.